Vardır, demiyorlar ki süperdir. Çok kötü. Yani bunu biz yok, görürsünüz artık istifadə edən hər bir kəs deyir ki, şoför bıçaqlarına söz yoxdur. Kütləşdiyi zaman götürürsünüz elə birbaşa qoyursunuz soyucunun buzluq gözünə, sizin üçün itilənir və yenidən qayıdır. Şoförün qabqaşığına isə ümumiyyətlə söz yoxdur şoförün qabqaşığına. Yandırmayan, yapışdırmayan qavalar, qazdanlar və tavalar ancaq şoförddədir. Günün xoş başlamağın yeganə üsulu şoförün qabqaşığından istifadə eləməkdir. Rəngli, bir-birindən gözəl rəngdə olan 12 nəfərlik yemək dəstləri, 90 parça çəngəl bıçaq dəsti, hamısı şoförddədir. Yandırmayan, yapışdırmayan tavalar, iti olan bıçaqlar hamısı şoförddədir. Şoförddə ümumiyyətlə hər bir şey var. Sadəcə olaraq yaxınlaşırsınız mağazalarına, alırsınız, istifadə edirsiniz, siz də məmnun qalırsınız elə. Biz də sevinirik ki, sizə yardım ola bildik. Sədərək firması elə satış mərkəzi 3-cü korpus, 1-ci mərtəbə, 1-ci bina, 1-ci mağaza. Elə 1-cilərə layiq olaraq. Mobil nömrələri 050-398-9199 və 055-276-0003. Təşəkkür edirik şoföra. Şoförün bizim mətbəximizə yeni bir nəfəs və enerji qatdığı kimi sizin də mətbəximizə yeni enerji və nəfəs qatmasını diləyirik və şoförün yeni kolleksiyalarının zərafəti ürəyinizi oxşayaraq naxışları tərzinizi yaradacaq. Təşəkkürlər şoförə. Söylədiyimiz kimi şoförün məhsullarını siz Woodpecker ticarət mərkəzindən də əldə edə bilərsiniz. İlkin ödənişsiz, zaminsiz, arayışsız 3 aydan 24 ayadək ödəniş etməklə şoförün və Eurolux-un məhsullarını ala bilərsiniz. Nədən Neçə yerə böldüyü usta? 7? Nə qədər çıxdısa o qədər. Bu gün əməli başlı əla deyir. Desertlər mənlikdir. Xəmirin hazırlanması üçün demək 5 ədəd yumurtanın sarısı, 1 stəkan... 5 ədəd yumurtanın sarısı, 1 stəkan qatıq, ala bildiyi qədər 10. Və bir ədətə qabartma, bir paketdə qabartma və bu şəkildə. Xəmir amma çox möhkəm xəmir deyil. Margarin yağdan. Nə qədər yağ? Haradasa 200 qram. Yox, 200 qram haradasa. 200 qram da yağ. Əla bir şeydir bu, əladır. Çox doğrudan yaxşı bir şey bənziyir. Və steykimiz də hazırdır. Gülə xanım, Gülə xanım. Ərkək yeməkdir, hə? Ərkək yeməkdir, amma ki... Bu, 2 nəfər üçün gəlin. 2 nəfər üçün nədədir bu? Gülə xan, burada 2 nəfər doya biləcəyi bir şey yoxdur. Bir kişi bir qadın yiyə bilər də, belə deyək. Valla, qadın yiyə bilməz, elə bir kişi bir... Baxın da səmaq. Hələ bunu yiyib yanında da bir yemək istəyəcək. Buradakı kişiləri nəzərdə tutur ama. Yox, indi orada kalori... Yəni ki, çox yiyəndilər buradakılar. Orada kalori söhbəti də var da, səmaq. Kişilər yəni kalori nəzərə alırlar, ay usta. Qadınlar da bütün gün qaçırlar ki, alırlar, alırlar. Ay, bunun üstündə sonra... oxuyum, görüm neçə kalori var, amma elə də qəşən yeyirik ki. Kişilərə çox kaloriya da baxmırlar. Ustam, hansı naziklikdə olacaq? Hansı incəlikdə olacaq? Lakda nazik olmamalıdır ki, oradan içərdən çıxardarkən, qabın içərisindən çıxardarkən dağılmasın. Haradasa 1 mm qalınlığında olacaq. Bunu biz neyindik? Xəmirin özünün çok gözəl ətri var. Mən hər şey ətri ilə qiymətləndirəmək. Burnum da şükür olsun, yaxşı işləyir. O ətirlərə qarşı özəlliklə bir həssaslığım var. Həmən ətirləri... Bunun vidi mənə maraqlı deyil hal-hazırda. Sadəcə mənim məqsədim oldu ki, bunu göstərə bilim. Kışıdır da, ona görə onun üçün vidi maraqlı deyiləsiniz, odur ki, dadı yaxşı olsun. Siz burada dəfələrlə biz burada vidi yeməklər hazırlamışıq. Dadını bəyənməmişik, hə? Qaşlar getdi, qaşlar getdi. Ustamın bir baxışı var. Usta, bir dənə bax elə, bir dənə bax. Bəsdir. Evrolux. Təşəkkürlər Evrolux-u. Abala, bu Evrolux-u vitrindən götürmüşsünüz o ət çəkən maşınını. Ət çəkən maşın veriblər də sizə. Allah gözünüzü doydursun deyilər. Ondan da istifadə eləmək istəyir. Ət çəkən maşın buradakini də götürüb aparıbları. Evrolux-a dəyər minnətdarlığımızı bildirir. İllərdir yüksək keyfiyyəti və müasir zövqü ilə fərqlənən Evrolux şirkəti daim alıcıları düşünərək yeni məişət elektronikalarını sizlərə təqdim etməkdədir. Məhsullara tam zəmanət verərək, alıcıların inamını doğrularaq artıq 16 idi ki, Respublikamızda fəaliyyət göstərir. Tək hədəf alıcı məmulluğu olduğundan istehlakçıların yüksək tələbatını qazanaraq artıq paytaxtdan əlavə bütün bölgələrdə tam ixtisaslaşmış mağazalarda məhsulları təqdim etməkdədir. Əminliklə deyə bilərik ki, Evrolux-un kiçik əşyaları ilə evinizdə çox böyük işlər görəcəksiniz. Uğurların nəticəsi olaraq 2011-ci ildə uğur mükafatına layiq görülüb. Müştərilərin etibarı və məmnunluğu işlərinin başlıca meyyarıdır. Evrolux illər sürən güvən, siz ən yaxşısına layiqsiniz. Əlaqə telefonları 05353 33 44 və 07333 33 44.
Çayniki, indi Evrolüks çaynikləri daha geniş çeşiddə və eksklüziv modelləri ilə şəhərimizin mağazalarında bütün bölgələrdə əldə edə bilərsiniz. Su tutumu, 2 litrdə avtomatik sönmə, qızdırıcı disk elementi, istiyə davamlı gövdə, neon işıq, indikatora su təmizləyici filtr. Dəşşəkürlər Evrolüks, Evrolüksün bütün məhsullarını Woodbaker Ticaret Mərkəzindən də əldə edə bilərsiniz. Fəxti. Bu formada ardıcıl düzülür. Bunun arası. Elə az. Kənarları qaldı axı. Vuracaq. Yəni pişdikdən sonra da belə, yəni burada aynə bilim mən bunu şirə vuracam falan, heç bir elə bir qayğı zatı yoxdur. Tam bu formada bişəcək, kəsiləcək də, yəni təbii olaraq. Kətə formasında olacaq bunda, hə? Kətə formasında olmaz, kəsiləcək paxlava formasında olacaq. Amma yəni üstünə bir şey vurulmadı, belə şirə falan tökməyəndə yumşaq olmayacaq da. Niyə olmur ki? Belə eləyirik, sabah bundan saxlayırıq inşallah, xayiş eləyəcək ki, bizim payımızı yeməsinlər, heç kim saxlasınlar ki, çox son tamaşaçıya göstərə bilək, hə? Yaxşı, sabah tamaşaçılara göstərik, amma resepti yazın, çox maraqlı bir şey oxşayır. Ləzgi paxlavası, hə? Ləzgi paxlavası. Ləzgi paxlavası. Gülə xanım, əllərinizə sağlıq, əlləriniz dərd görməsin, tez-tez gəlin, bizi sevindirin və bu yemək çeşitlərini də göstərin bizim xanımlarımıza. Və mən operatorumuzdan xaric edirəm, köftələri sobada göstərsin, o pendirli köftələrimizi ki, onlar da biraz sonra. Olmadı da, heç biri hazır olmadı. Bu bizim desertimizdir. Hazır da, hər birisi hazırdır. Bu bizim salatımızdır. Qızıl balıqla, bu isə steaklə olan ratatuyumuz. Bir də soğuzla, ax soğuzla. Mən Woodpecker-dən məlumat verəcəm. Daha sonra Gülə xanım bütün hazırladığı yeməklərin reseplərini bir daha sizə başdan sonacan söyləyəcək. Deməli, biz desertimizə, deməli, isti yeməyimizdə hazırlandıq. Deməli, can ətidir. Can əti, duz, istiot, yağ əlavə olundu və grill tavasında hazırlandı. Ratatuyumuz, bütün tərəvəzlər demək olar ki, sukinidir, rəngli bibərdir, balqar bibəridir. Sonra kartofdur, baş soğandır. Ham köküdür. Hamısı tavada qovrulur. Tavada qovrulur və nişastə əlavə olunur. Bəli. Deməli salatımız Koreya üsuluna hazırlanmış köküdür. Qızıl balıqdır. Soya sosuna qızardılmış. Doğranır, bu qızardılır. Bu isə belə dizayn olunur, yəni ki belə. Əsas məsələ Gülə xan. Onu tez deyin. Desertimiz deməli, kremdir, qaymaqdır, deməli, karamelləşdirilmiş almadır, karamboydur və... Əllərinizə sağlıq. Elə belə işi burada sonlandırsaq, yaxşı olar. Siz sağ, biz salamat. Gülə xan, çox sağ olun. Söndürün. Əllərinizə sağlıq. Burada qırğın gedir artıq desertində, siz də istəyirsiniz. Yox, heç dadı yoxdur. Sizə çatmayacaq, şişməyin. Dərinə baxan bilər. Usta, nə oldu elə bu? Usta elə bu? Super. Gülaxam, əllərinizə sağlıq. Və bütün Nuş Olsun kollektivinə dərmin ətağımızı bildirik. Üzürlü sayın, halal eləyin ki, qoymadığı qalsın orada. Nuş Olsun. Təşəkkür edirik bütün Nuş Olsun ailəsinə, Nuş Olsun kollektivinə, Nuş Olsun izləyicilərinə, hər birinə dərin minnətdarlığımızı bildirik. Təşəkkür edirik dostlarımıza, möcüzə kərətirli yağla, duru yağlara, Supersun yağlarına, bizim süfrə mayonezlərinə, bizim tarlanın bütün məhsullarına, yodlu duz olan Azərduza, Evrolüksa, Şöfərə, Woodpecker-ə, Nigar Estetik Mərkəzinə, Gülə xanıma. Təşəkkür edin və Məhəmməd ustaya. Uşaqlar, hər birinizə təşəkkür edirik və necə deyərlər, hər zaman olduğu kimi bütün bədbəxtliklərə inad gülümsəyin. Siz sabit salmaq, sabah saatlarımızı 14.30 göstərəndə yenə sizinlə birlikdə olacaq. Bu həftə cümə günü mövzumuz olacaq çay. İçdiyiniz çay sizə nə dərəcədə xeyirlidir, nə dərəcədə ziyanlıdır. Çay haqqında ümumiyyətlə hər bir şeyi ancaq cümə günü biləcəksiniz. Görüşərik. Sən yoxdun ya, aşktan